Güya həyat yoldaşı buna xəyanət etmişdi və Ayşən sən niyə belə elədin, Ayşən sən niyə belə elədin deyə suallar verdi və onu kameraya çəkdi. Bununla bağlı fikrimi paylaşdım mən sosial şəbəkədə şərhimi. Elə həmin o kiçik səviyyəsində olan kişilər də başladılar orada boy-boy, heç bilmirlər ha hadisədə nə də baş verir, niyə baş verir. Başladılar orada öz əxlaqlarına uyğun şərhlər yazmağa. Amma məsələ burasındadır ki, bəli, bəzən biz bir çox hadisələrin kökünü bilmirik və başlayırıq qınamağa, dərhal qınayırıq. O xanımın sonradan bir videosu yayıldı. Yəni, video ötən gün mənim qarşıma çıxıb, artıq 2-3 günün videosuydu, amma ötən gün qarşıma çıxdı Telegram kanallarının birində. Yəni, mən düşünürəm ki, o görüntünü görən həmin o canini dəstəkləyən elə cani səviyyəsində olanlardır əslində. Əgər bir qadının vəhşicəsinə hündür mərtəbəli binadan atılmasına bugün hansısa Azərbaycan kişisi öz namusunu təmizlədi, əcəb elədi deyənlər var, elə həmin kişi qədər namussuzsuz buradan efirdən sizə deyirəm. Niyə deyim? Birinci, namusunu təmizləyən kişi gecə köynəyində həyat yoldaşını videoya çəkmir. Onun narkotik vasitədən istifadə etməsinə məcbur etmir. Hansı ki, bildirilir ki, artıq bir neçə aydır öz xanımına məcburən narkotik vasitə verilmiş və çəkdirilmiş. Düzdür, Azərbaycan hüquq mühafizə orqanları bu istiqamətdə araşdırma aparacaqlar və dərmanın təsiri altında həyat yoldaşını danışdırır və o da heç bilmir və hər şeyə hə-hə deyir, deyir. Sonra da vəhşicəsini onu hündür mərtəbədən tullayır. O görüntüləri görənlər görüb təbii ki, görməyənlərə deyim ki, xoşbəxt insansınız ki, o görüntüləri görməmsiniz. Yəni, o qədər dəhşətli idi. Mənə hələ həyatda bu qədər ki, mən yəni, dəhşətli görüntülər görmüşəm, həqiqətən də o qədər təsiri yəni, olmamışdı. Niyə? Deməli, həmin bu xanımın qolu tam da buradan qopub düşüb obri qolunun üstünə. Qanın içərisindədir xanım tamamilə. Ətrafda olanlar onu danışdırır. Sən yoldaşına xəyanət etdin, o da deyir ki, mən hicablıyam, başa düşürsünüz, hicablıyam mən. Demək ki, həyat yoldaşı ümumiyyətlə qapını bağlayırmış, gedirmiş, buna hicab geyindirilmiş bir il ərzində. Sumqayıt Dövlət Universitetinin tələbəsidir, qız 3-cü kursdan təhsildən uzaqlaşdırırlar. Mən burada, yəni bu qızın anasında da çox böyük günah görürəm, düzdür, yarası təzədir, nəysə onu qanatmaq istəmirəm, amma böyük günah görürəm. Qoyun evladlarınız qutarsın, vallah da ər həmişə var, o corabı gedib həmişə hamımız nə zamansa uyuyacaq, bunu 40 yaşında da uyuyacaq, bunu 35 yaşında da uyuyacaq. Amma ki, övladlarımızın bədbəxtliyinə imza atmayaq, bilmirəm, bəlkə də xanımın özü öz xoşu ilə ailə həyatı qurub, buna da heç nə deyə bilmərəm, amma qoymayın lütfən, qoyun övladlarınız, qoyun qızlarınız təhsilini alsınlar. Və qız etiraf edir bütün danışılanları ki, yəni mənim ağzımı bağlayıb evdə gedirdim. Mən necə xəyanət eləyə bilərdim? Ümumiyyətlə, yəni bu mümkündür və mən hicabda olan xanım məni gecə köynəyində çəkir paylaşır. İndi həmin o dırnaq arası kişiyə dəstək olanlar. Dəstək göstərin, görüm o videodan sonra hansı şəkildə dəstək ola bilərsiniz. Hətta əgər bir qadın belə həyat yoldaşına xəyanət edirsə, yenə də həyat yoldaşının ixtiyarı yoxdur ki, onu cəzalandırsın. Çünki bu Azərbaycanda hüquq mühafizə orqanları var, bu Azərbaycanın polisi var, bu Azərbaycanın, yenə də dediyim kimi, hüquq mühafizə orqanları var, məhkəməsi var, ağır cinayətlər var, hər nə varsa bununla məşğul olan qurumlar var. Siz kimsiniz də bir qadını elə vəhşicəsinə hündür mərtəbəli binadan atırsınız və o dəhşətli görüntülər. Görüntüləri bilirsiniz mən harada izlədim ötən gün? Ermənilərin Telegram kanalında. Və ermənilər adətən belə şeylərə gülürlər. Hamısı orada ağlayan smaylik qoymuşlar. Düşmənimiz belə bugün bir Azərbaycan qadının durumuna acımışdı. Amma mənə ən çox acıdan bilirsiniz nə oldu? Biz Ermənistan mediasında da bu cür vəhşiliklərimizlə gündəm oluruq. Amma biricə dedim ki, nə yaxşı bu faciəyə gülmədilər, çünki həqiqətən də gülünəsi faciə deyil idi. Yəni, dəhşət ona görə də bu, bilmirəm, özünüzü belə yüksək-yüksək göynən aparanda, yaxşı kişi belə eləyər arvadına, yaxşı kişi belə eləyər arvadına deyəndə bir çönün baxın, görün siz ümumiyyətlə, yaxşı kişisizmi, yaxşı kişi həyat yoldaşını dünyada video çəkib paylaşır, yaxşı kişi dediyiniz odursa, olmaz olsun o yaxşı kişilər Azərbaycanda. Və bir də o dırnaq arası yaxşı kişilərin əməlləri Ermənistan mediasında paylaşdırır. Bəli. Çünki şəxsən mənim özüm o videonu görməmişdim. Ötən gün Ermənistanda bir Telegram kanalında gördüm, ermənilərin bir Telegram kanalında. Ona görə də bir baxın görün hadisə nədir? Bu qız həqiqətən də mi xəyanət edib yoxsa yox? Ondan sonra başlayın. Yəni, çox acınacaqlıdır ümumiyyətlə.
bəzi şeylərə şərh vermələr, bəzi şeylərə yanaşma sərgiləmələr, amma çox təəssüf ki, artıq bu kütlə çoxalmağa doğru gedir.